Sən də bilirsin, materinska kapital var. O kapitaldan zəkat düşür. O kapital, düzü mən yaxınlarda Peterdə olanda qardaşlar soruşdular. Orada dedilər ki, birinci 3 il sən ona toxunmazsan. 3 il. 3 ildən sonra onu artıq sənin mülkünə keçir. Çünki zəkatda şərtdir ki, sənin mülkün olmalıdır, sənliyi olmalıdır. 3 il sənliyi deyil bu, sənin hələ mülkün sayılmır o. Aydındır, 3 ildən sonra ki, elə ki, mülkünə keçdi sənin, artıq alıb istifadə edə bilərsən onu. Ondan sonra inşallah hesablanır zəkat, Allah bürünsün.